9 oktyabrın 7-sində Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının təşkilatçılığı ilə Heydər Əliyev illi çərçivəsində Azərbaycan Gəncliyinin formalaşmasında və inkişafında Heydər Əliyevin rolu mövzusunda konfrans keçirilib. Xaçmaz rayonunun Nabran kəndində yerləşən Təhsil İstirahət Mərkəzinin konfrans zalında təşkil olunan tədbirdə Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sədri, Milli Məclisin deputatı Səddar Məhbpəlliyev, Xaçmaz rayon icra hakimiyyətinin başçısı Elnur Rəsayev, Elm və Təhsil Nazirinin müşaviri Elnur Nəsibov, Konfederasiya ömrədaşları, ölkəmizin ali təhsil məsələlərinin tələbələri və fəal gənclər iştirak ediblər. Öncə Azərbaycan dövlətinin qurucusu və banisi Ulu Öndər Heydər Əliyev başlanmaqla, vətənimizin azadlığı və müdafiəsi uğrunda şəhid olmuş oğul və qızlarımızın əziz xatirəsi bir dəyərlə sükutla yad edilib, dövlət himnəsi səsləndirilib. İştirakçıları salamlayan Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sədri Sədr Əsəd Məhbpalıyev, Ulu Öndər Heydər Əliyevin müəllifi olduğu dövlətimizin gənclər siyasətindən danışıb, onun həm Sovet Azərbaycanına rəhbərlik etdiyi dövrdə, həm də müasir müstəqil Azərbaycanın prezidenti olarkən gənclərə göstərdiyi diqqət və qayğıdan bəhs edib. Bildirib ki, Heydər Əliyev Azərbaycan dövlətini yaratdı və bu gün siz gənclər həmin dövlətin xoşbəxt vətəndaşlarısınız. Ulandər bu dövləti sizin üçün qurdu. Bu yolda bütün mənalı ömrünü xərclədi və yalnız xalqı, vətəni, banisi olduğu dövləti üçün yaşadı. Onun sözlərinə görə Heydər Əliyevin müəyyən etdiyi dövlətimizin gənclər siyasəti sağlam ruhlu, sağlam düşüncəli, vətənnə və dövlətinə sadiq, mənəviyyatca zəngin gənclərin yetişməsinə mühim zəmin yaradıb. Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sədri vurğulayıb ki, 2003-cü ildən başlayaraq dövlətimizdən başçısı cənab İlham Əliyev gənclər siyasətinin inkişaf istiqamətini mövcud ənənələr əsasında daha da təkmilləşdirib. 1-ci vitse-prezident Mehrəban xanım Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev Fondu gənclərin istedadının üzə çıxarılması istiqamətində fəal iş aparır. Həmçinin Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə xaricdə və ölkəmizdə reallaşan layihələr gənclərimizin fəallığının artırılmasında və onların fəaliyyətlərinin əlaqələndirilməsində mühüm rol oynayır. Səddar Məhəbbaliyev qeyd edib ki, Azərbaycan həmkarlar ittifaqları dövlətimiz tərəfindən müəyyən olunan gənclər siyasətinə öz səlahiyyətləri çərçivəsində fəal dəstək verir. Həmkarlar İttifaqı üzvlərinin 38.5%-ni 29 yaşadək gənclər təşkil edir. O gənclərin həmkarlar ittifaqlarının fəaliyyətində yaxından iştirakını yüksək qiymətləndirdiklərini deyib. Konfederasiya sədri əlavə edib ki, ölkəmizin hər bir uğurunun təməlində Heydər Əliyevin siyasi kursu dayanır. Odur ki, Ulu öndərin zəngin irsinin öyrənilməsi, qorunması və gələcək nəsillərə ötürülməsi hər birimizin müqəddəs borcudur. Xaçmaz rayon icra hakimətinin başçısı Elnur Rəzayev çıxışında Heydər Əliyev ili çərçivəsində ölkəmizdə, o cümlədən Xaçmazda təşkil olunan tədbirlərdən, həyata keçirilən layihələrdən danışıb, Ulu öndərin xilasgarlıq missiyasından və gənclər siyasətindən söz açıb bildirib ki Heydər Əliyev Azərbaycanı rəhbərlik etdiyi hər iki dövrdə dövlətçiliyimizin təməllərini elə mükəmməl formullaşdırdı ki, bu yüz illiklər boyu Azərbaycanın uğurlu inkişafının təminatçısıdır. Elm və Təhsil Nazirinin müxəffiri Elnur Nəsibovsa çıxışında Ulu öndərin təhsil siyasətindən, bu sahə üzrə keçirdiyi islahatlardan, əsasən peşə təhsilinin inkişafına verdiyi töhfələrdən bəhs edib Daha sonra çıxış edən tələbələr Ümummilləli liderin milli dövlətçilik siyasətindən, ordu quruculuğundan, hazırda Azərbaycanda gənclərin inkişafı üçün yaradılmış şəraitdən danışıblar.